Azərbaycan-Xəzər dəniz gəmiçiliyi 1 iyun uşaqların beynəlxalq müdafiə günü münasibəti ilə torpaqlarımızın azadlığı uğrunda canından keçən vətən müharibəsi şəhidlərinin övladları üçün Suraxanı gəmi muzeyinə ekskursiya təşkil edib. Uşaqlar bələdçilərin müşahidəti ilə dünyanın ilk tanker muzeyinin zallarını gəzib gəmiçiliyə aid eksponatlarla yaxından tanış olublar. Onlar həmçinin oyun manipulyatorlarından istifadə edərək müxtəlif gəmi əməliyyatlarını yerinə yetiriblər. Ziyarətçilər muzeydəki Qarabağ Azərbaycandır adlı interaktivi də çox böyük qürurla izləyiblər. Gəmi muzeyindəki ekskursiya, şəhid övladları və onları müşahid edən valideynlər tərəfindən də çox müsbət qiymətləndirilib. Ziyarətin sonunda uşaqlara Suraxanı Gəmi muzeyinin xüsusi hədiyələri də təqdim edilib. Qeyd edək ki, ASKO Kooperativ Sosial Məhsuliyyəti çərçivəsində bu cür layihə və tədbirləri bundan sonra da davam etdirəcək.